üçüncüsün haqqında danışacaq əsas. İkincisi isə o da nəfsin mütməinnədir. Arxain nəfs. Nəfsin mütməinnə tam arxain nəfsi, yəqinin ən yüksək həddi. Şək və ya şübhənin heç bir vəcih ilə insana yol tapa bilmədiyi nəfs. Ən arxain nəfs deyilər ona. Bu hər adamda olmaz. Necə ki, Əli ilə salam buyurur ki, əgər pərdələr gözümdən götürülsə, yəqinimdə nə bir zərrə azalar, nə bir zərrə çoxalar. Gör, hardadır. Gör, hardadır. Yəqin, hardadır. Deyirlər ona, İsa Peyğəmbər suyun üstündə gəzir. Deyir, yəqini çox olsaydı, havada gəzərdi. Sən kişinin mərtəbəsinə bax, məqamına bax, dərəcəsinə bax. Gör, hardadır yəqinin arasında. Nəfsi mütməinlə. Bir sən hansı nəfsi? Allah Quranda deyir, Ya əyyətuhan nəfsul mütməinlə. Ey nəfsi mütməinlənin sahibi, ircə'i ilə Rabbi ki, qayd Rəbbi və tərəf, radiyyətən mərdiyyə. O da səndən razıdır, sən də ondan razısın. Gör, hardadır. Ağzımız nədə Allahdan razı olmayar? İş odur ki, Allah adamdan razı olsun. Gör, hardadır, ara çatır. O Allahdan razıdır, Allah ondan razıdır. Fədxuli fi ibadi və dxuli cənnəti. Gir mənim bəndələrimin içində, daxil ol mənim cənnətimə. Nəfsi mütməinləni sahibidir. Bu rütbə bəşərin yetişə biləcəyi ən yuxarı dərəcədir. Bu dərəcənin elə mərhələləri var, ən kamil insanlar ona çatırlar, elə mərhələləri var. Bu məqamın sahibi heç kimin dözə bilmədiyi imtihanlarla üz-üzə gəlir. Bu məqamda bir hədəf var, bir hədəf, o da Allahın razı olmalıdır, targetdir. Bir dənə məqsəd, Allah razı olsun, Allahın xoşuna gəlsin, Allahın istədiyindən uyğun olsun. Burada bir dənə hədəf var, bu məqamda. Ən çətin vəziyyətlərdir, ən çətin vəziyyətlər. Heç bir dənə kişinin qeyrəti çata bilməz o dərəcəyə çatmağa, gücü çata bilməz o dərəcəyə, ancaq əhl-i beyt layiqdir ona, ancaq əhl-i beyt. Bu dərəcənin daşıyıcıları adi bəşər ola bilməz. Bu postun sahibi yalnız və yalnız Əhl-i Beytə Peyğəmbərdir. Heç bir bəşərin qüdrətinin çərçivəsində deyir ki, qucağında 6 aylıq balası oxlansın, desin ki, Allah, sən razısansa, mən də razısın. Heç ürəyimdə qəltiyyən bir qəmbə keçirirəm, qanı yaxılacaq üstümə. 6 aylıq şirin balamın qanı yaxılacaq üstümə, sən razısan, mən də razısın. Hələ qanın atacaq göyə, deyəcək, bu balaca qurbanı məndən qəbul edə. Gözləyir, hələ bir qəbul edər görəsən, ya yox. Hansı kişi buna qan çata bilər? Hansı kişi özün sinəsinə döyüb bu dərəcəyə gəlib çata bilər? Ürəyi varlıq aləmindən böyükdür. Allahın razılığı bundadırsa, o da buna razıdır. Heç bir kişi arvadını gözlüm qabağında döyülməsinə dözə bilməz. Amma Allah bundan razıdırsa, bu cür olmasını istəyirsə, dözür, razılaşır. Bax, rıza məqamına yuxarı dərəcəsindir. Əlilə salama soruşdular ki, ya, kişinin ən ağır vəziyyəti hansıdır? Gördülə söhbət edilər, hələsi bir dənə sözdür, kişinin ən ağır vəziyyəti. Ən ağır vəziyyəti, ən ağır düşdüyü vəziyyəti. Gördü, hələsi bir dənə söz danışır. Biridir filandır, biridir filandır. Gəldi Əlilə salamından soruşdular ki, kişinin ən ağır vəziyyəti hansıdır? Dillər bir baxdı sağa, bir baxdı sola. Düşmən var ya yox, qəribə var ya yox. Dedi, kişinin ən ağır vəziyyəti odur ki, qadırını döyələr gözlüm qabağında, amma əlindən bir şey gəlməsin, köməkləsin. Ən ağır vəziyyəti odur ki. Zəhra, ya Fatıma cəsələr. Sanma qapı yanan vaxtı yubandım. Gəldi səsin, əşki tərəb boyandım. Köynəyli qanını görüb utandım. Ya Fatıma cəsələr. Xanım Fatımənin adlarından biri Raziyyədir. Bax, o rıza məqamına sahib olan şəxsdir. Öncədən başına gələn bütün hadisələri, müsibətləri bilir. Bilir, ha, bilir. Bilir, ha, hamısını bilir. Məzhəbin qorunub diri qalmasından ötürü hamısına razılaşıb. Əlinin məzhəbi diri qalsın. Həqiqət pərdələri açılanda görəcəksən nə var, nə yox.
Görün, nə qədər önəmli məsələdir xanımın əzasını diri saxlamaq. Görün, nəyə görə bu canımdan keçir? Hamısını bilib eləyəm. Mövzunu sizə təhvil vermək istəyirəm. Lakin, əda eləmək bunu mümkündür, çatdırmaq mümkündür, başa salmaq mümkündür. Bu məzhəbin diri qalması üçün bu xanım bu müsibətlərin hamısını razılaşır. Sən bir də vaxt ayırıb gəlmirsən xanımın məclisinə. Özü də canı qəlblə razılaşıb, ha, canı qəlblə. Hən yaxşı dözərəm yox, ha, canı qəlblə razılaşıb, sevəsənə. Bu məzhəb diri qalsın. Ey xanım, səni bu yolda qapı ilə divarın arasında qoyacaqlar. Deyir, razıyam. Dindiri qalacaq, razıyam. Vəhşi kişilər üstümə tökülüşüb, səni evin bir küncünə sıxışdırıb döyəcəklər. Razıyam. Razılaşam. Zəhra, səni qapı ilə divarın arasında qoyub sinövü mismarla deşəcəklər. Razıdır. Zəhra, bir nəfər sənin qarnına elə bir dənə təpik vuracaq, sənin uşağın qarnından düşəcək. Razıdır. Qəbul edib. Qəbul edib, hamısını qəbul edib, razılaşıb. Niyə? Dindiri qalsın. Ey xanım, bir nəfər qılıncının qını ilə sənə elə vuracaq, qabırğalarını sındıracaq. Hamısını qabağcından bilirəm. Razıdır. Xanım, ruhun bədənindən çıxan günə qədər hər nəfəs alanda sinöndən qan gələcək. Razıdır. Ona da razıdır. Bir də barmağının sınmasına dözə bilirsən. Hə? Bir dənə barmağın sınmasına dözə bilirsən. İndi təsəvvür elə o sınan sümü. Sinədədir. Nəfəs alanda tərpənir. Xanım, qoluna qırmacla elə vuracaqlar, ölən günə qədər qolunda qolbağ izi kimi qalacaqlar. Çox razıdır. Buna da razıdır. Xanım, xəlbətündə üzvə dəyən ağır əldən danışacaqsın. O üzvə dəyən ağır şillədən danışacaqsın. Ona da razıdır. Zəhra, körpələrin sənin döyülməyini görəcəklər, rəyləri partlayacaq. Ona da razıdır. Əbdü Zəhra deyir, gördüm, imam Həsən ilə imamsın, bağlıcaq. 5-6 yaşda, yuxuda gördüm. Dedi, Əbdü Zəhra, bizdən roza demirsən. Dedim, ama elə sizdən roza deyirəm, necə yəni sizdən roza demirsən? Dedi, bizim rozamızın, bu yaşın rozasın dedi. Dedim, nədir o yaşın rozasın? Dedi, denən ki, anamızı döydülər, bizim gözümüzün qabağındır. Biz uşaq idik. Bizim əlimizdən heç nə gəlmirdi, heç nə kömək edə bilmədi. Bizim rozamız oldu, bu yaşın rozası oldu. Zəhra, əli səndən sonra gözündə tikan, boğazında sümük olan adam kimi dözəcək, yaşayacaq. Razı, ona da razıdır. Bu xanımın dərdlərinin dəvası yalnız və yalnız imam-ı zamandadır. İlahi, imam-ı zamanın zuhuru təcil elə. İlahi, biz onu gözləyənlərindən, dostlarından, yar, ənsarından qərar ver. İlahi, nazənin qəlbini biz tərəflərdən şad elə. İlahi, qulluğuna çatanlardan bizi qərar ver. İlahi, bu əyyam-ı Fatimiyyədə, bu əyyam-ı Fatimiyyədə biz əgər biraz iş görürüksə, əgər biraz xanımın ürəyinə biz su səpə biliriksə, İlahi, biraz təskinliyi gətirə biliriksə, İlahi, imam zamanın ürəyi biraz bir bizim əməllərimizə şad olursa, İlahi, sənə verir bu əməllərin savabını bizim qəbrimizin birinci gecəsinə zəxirə qərar verir. İlahi, imam-ı zamanın zuhurun təcil elə. بسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه
في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا معي حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين. السلام سنة دادن نفس alanda tərpənir. Xanım qoluğa qırmacla elə vuracaqlar, ölən günə qədər qolunda qolbağ izi kimi qalacaq o qırmacaq. Razıdır. Buna da razıdır. Xanım, xəlvətündə üzvə dəyən ağır əldən danışacaqsın. O üzvə dəyən ağır şillədən danışacaqsın. Ona da lazımdır. Zəhra, körpələrin sənin döyülməyini görəcəklər, rəyləri partlayacaq. Ona da lazımdır. Əbdü Zəhra, gördüm, bu məsələ İmamsin balaca. 5-6 yaşlar, yuxuda gördüm. Dedi, Əbdü Zəhra, bizdən roza demirsən. Dedim, ama hele sizdən roza demirsən. Necə yəni sizdən roza demirsən? Dedi, bizim rozamız, bak bu yaşın rozası dedi. Dedim, nədir o yaşın rozası? Dedi, denən ki, anamızı döydülər, bizim gözümüzün qabağında. Biz uşaq idik. Bizim əlimizdən heç nə gəlmirdi, heç nə kömək edə bilmədi. Bizim rozamız oldu, bak, bu yaşın rozası oldu. Zəhra, əli səndən sonra gözündə tikan, boğazında sümük olan adam kimi dözəcək, yaşayacaq. Razı ona da razıdır. Bu xanımın dərdlərinin dəvası yalnız və yalnız İmam-ı Zamandadır. İlahi, İmam-ı Zamanın zuhuru təcil elə. İlahi, biz onu gözləyənlərindən, dostlarından, yar, ənsarından qərar ver. İlahi, nazənin qəlbini biz tərəflərdən şad elə. İlahi, qulluğuna çatanlardan bizi qərar ver. İlahi, bu əyyam-ı Fatimiyyədə, bu əyyam-ı Fatimiyyədə bizə gəl biraz iş görürüksə. Əgər biraz xanımın ürəyinə bir su səpə biliriksə, ilahi, biraz təskinliyi gətirə biliriksə, ilahi, imam zamanın ürəyi biraz bir bizim əməllərimizə şad olursa, ilahi, sənə verir bu əməllərin savabını bizim qəbrimizin birinci gecəsinə zəxilə qərar verir. İlahi, imam-ı zamanın zuhurun təcil elə. Bismillahirrahmanirrahim. Allahumma kun li veliyyikal hujjat ibn al-Hasan salavatuka alayhi wa ala abaihi fi hadhihi as-sa'ati wa fi kulli sa'ah waliyan wa hafizan wa qa'idan wa nasiran wa dalilan ma'i hatta tuskinahu ardaka taw'a wa tumatta'ahu fiha tawila bi rahmatika ya arhamar rahimin.